güllerin niye her demden olur? Senden ayrı düşen köyüm dolu gam olur. Senden ayrı düşen köyüm dolu gam olur. Ucağında hazeri yatıp dinceme çizgi yağışı ayrı kömden bakır. Ucağında hazar yatıp dinceme bakır. Karı çizgi yağışı ayrı kömden bakır. Arkada gördüğünüz Sabunçu kəndində yerləşən tarixi məkanlardır və burada belə məkanlar həddindən artıq çoxdur. Salam, hər vaxtınız xeyirli olsun, əziz sirdaşlarım. Bugün biz sizi Sabunçu kəndi ilə tanış edəcəyik və inanın ki, bu kənddə gördüklərinizdən sözün yaxşı mənasında təəccüblənəcəksiniz. Elə isə rahat əyləşin, Sabunçuya xoş gəlmişsiniz. Sabunçu kəndindəki məscidlə tanışlıqdan əvvəl məscidin altında olmuş bir zamanlar Günzar məbədi, Günzar adı yəqin ki sizə yaxşı tanışdı. Əslində Qız qalasının adı da Günzar qalası adlanırmış vaxtı ilə və yaşlı insanlar söyləyirdilər ki, aşağıda olan bu məbəd Qız qalası ilə həm yaşıddır. Əslində diqqət yetirin. Bax bu tağ şəkilli forma Qafqaz Albaniyası dövrünə aid olan tikililərdə rast gəlinir. Dövrümüzün lap əvvəllərində İsa Məsihin dünyaya gəlməsindən bir neçə yüz il sonra bax belə tikililər vardı. Siz içəri şəhərdə də belə tikililərə tez-tez rast gələ bilərsiniz. Bu məbədlər çox qədimdir və çox möhkəm dayanıqlıqdır. Təxminən 2 metrə yaxın qalın divarları var. Qışda soyuqdan, yayda istidən qorunmaq üçün də xidmət göstərərmiş. Bax, belə bir qədim məbədin üzərində məşhur Sabunçu məscidi inşa etdirilir. Bəri başdan söyləyim ki, Sabunçu məscidinin minarəsi yoxdur. Bəs hardan azan verilərdi? Bizə çox qəribə bir əhvalatı söylədilər. Məscidə yanaşı ərazidə gördüyünüz 2 mərtəbəli bu mülk Balakişi mülkü deyə adlanardı. Balakişi kənddə sayılıb seçilən insanlardan idi və öz evini vəqf etmişdi. Məscid hazır olduqdan sonra məscidə hədiyə etmişdi. Məscidin müəzzini öz ayaqqabıları ilə məscidin damına çıxmaq istəməzdi. Müxtəlif yerlərdə olduğunu misal gətirərək damına çıxmazdı. Daha sonraki dövrlərdə Balakişi mülkündə yaşadığı öz evinin damına çıxaraq sübh, günorta və axşam namazına azan verərək çağırardı. 33-cü ildə azan verdiyi zaman öldürmüşdülər. Bu, ibrətəmiz bir əhvalatdır. Bu, sırf əqidə söhbəti və bu, sırf təmizlik söhbətidir. Cahan Baxış, Xuda Baxış oğlu. Həmin müəzzinin adı belə idi. Allah bu kişilərə rəhmət eləsin. Sabunçu məscidinin həyətində quyu da var. Amma bir yox, 2 quyu. Və hər bir quyunun özünün bir kiçik əhvalatı var. Burada dayandığım quyu əsas qapıdan bir qədər kənarda qazılıb. Bu quyunun yanında çox maraqlı bir hadisə baş verib. Günlərin bir günü, bax, burada yerləşmiş binaları köçürmək istəyir qubernator. Və bu münasibətlə öz Pavel adlı köməkçisini Sabunçu kəndinə yola salır. Bu hadisə 1906-cı ildə baş verir. Pavel gəlir və kənddə olan insanları siyahıya almaq istəyəndə ona bu məscidin inşa etdirən Bəşir bəy yaxınlaşır. Sən bura nə üçün gəlmirsən? Və məqsədin nədir? Sualına kasıb küsubu buradan köçürmək istəyirik ki, neft quyuları qazdıraq. Bəşir bəy onu bu quyunun yanına gətizdirir və göstərir. Bu su quyusudur. Burada əgər neft olsaydı, mən özüm neft quyularını burada qazdırardım. Pavel qayıdır və Alışevski soyadlı qubernatora bütün gördüklərini danışır. Alışevski inanmır. Bəlkə Bəşir bəy onu hansı yollarlasa ələ alıb. Özü
Sabunçu kəndinə gəlir, gəzir dolaşır və Bəşir bəylə görüşür, söhbət edir. Alışarski istehza ilə, sən var dövlətli insansan, şəhərdə evlərin var, kasıb küsubla nə işin var? Qoy biz onları buradan köçürək söyləyir. Bəşir bəy hiddətlənir və qubernatora şillə vurur. Tarixə düşmüş bu hadisə hər tərəfə yayılır. Qubernatora əl qaldırmaq hər kişinin işi deyildi. Bəşir bəy bunu etmişdi, çünki o əsil kişi. Biz Aşurbəylər haqqında veriliş hazırlayarkən bu məscid haqqında sizə ötəri də olsa məlumat vermişdik və o zaman bildirmişdik ki, Sabunçu kəndi haqqında ətraflı bir buraxılışımız olacaq və budur. Həmin o buraxılışı biz məsciddən başlayırıq. Məscid həqiqətən çox gözəl bir məsciddir. Bəşir bəy Aşurbəyovun atası ilk olaraq bu məscidi inşa etdirir, amma tikintini başa çatdıra bilmir və səhhəti ilə əlaqədar olaraq bu işi oğluna həvalə edir. Bəşir bəy öz şəxsi vəsaiti hesabına bu gözəl məscidi inşa etdirir. Məscidin memarı Məşəd Kazım Əbuyev bütün bacarığını sərf edərək bəlkə Abşeronda təkrarı olmayan bir məscid inşa edir. Məscidin inşasında əslən İranın Sərab şəhərindən gəlmiş bənnalar çalışmışdılar. Yerli xəttadlar da öz zəhmətlərini burada əsirgəməmişdilər və məscidə təkrarı olmayan gözəl nəqişlər vurmuşdular. Maraqlıdır, məscid ilkin olaraq Sabunçunun daha yuxarı məhəlləsində inşa edilməli idi, amma orada xristiyan kilsəsi olduğuna görə onlar imkan yaratmamışdılar. Əfsuslar olsun ki, Bakı quberniya mərkəzi idi və qubernatorun canişinləri imkan yaratmırdılar bəzi məqamlarda. Biz şəhərdə də, Bakıda da müəyyən yerlərin tikintisində bu hadisələrlə üzləşmişik və onlar haqqında sizə məlumat vermişik. Beləliklə, təkrarsız bir məscid inşa edilir. Məscidin müəyyən yerlərində sandal və limon ağaclarından istifadə olunur. Cümə namazı günlərində məscidin xidmətçiləri onları nəm dəsmalla silərdilər və bu boyda yeri, ərazisi olan məscidə çox xoş təsir, xoş əhval ruhiyə yaradacaq ətir yayılardı. Bu həm də qadınların ibadəti üçün nəzərdə tutulmuş və ikinci mərtəbədə yerləşmiş hissələrə də sirayət olunurdu. Hər bir şey çox dəqiq hesablanmışdı. Məscidin içərisində olan bax bu sütunlara diqqət yetirin. Sütunlar çox əzəmətlidir və bir neçə bucaqdan ibarətdir. Biz nadir hallarda belə sütunlara rast gəlirik. Daşdan inşa edilmiş, həqiqətən möhtəşəm olan məscidi öz dayaqları üzərində saxlamaq üçün, dayanıqlığı saxlamaq üçün nəzərdə tutulub. Məscidin mehrabı da çox gözəldir. Diqqət yetirin, çox nadir hallarda siz belə mehraba rast gələ bilərsiniz. Əsas mehrab və onun hər iki tərəfindən simmetrik olaraq daha iki sol tərəfdən və iki sağ tərəfdən olan köməkçi hissələr, müsəlman aləminin peyğəmbərinə, onun əziz qızı xanım Fatimə-i Zəhraya və nəvələrinə ithaf kimi nəzərdə tutulmuşdu. Qış zamanlarında Bakı çox soyuq olardı və məscidi qızdırmaq üçün də xüsusi yer nəzərdə tutulmuşdu. Həmin yer hal-hazırda məscidin imamı üçün ayrılmış otaqdır. Amma onun yerində bir zamanlar məscidin qazanxanası yerləşərdi ki, məscid qızdırılsın, isidilsin və gələn insanlar rahat Allaha dua edə bilsinlər. Məscidin içərisində iri pəncərələr vardı, fəqət bunlar Sovet zamanında bağlandı.
həmin pəncərlərin yeri indi də qalıb. Diqqətlə tamaşa etsəz, həmin o yerləri də açıq-aşkar görə bilərsiniz. Məscidin əsas hissəsi isə onun günbəzidir. Çox gözəl bir günbəz, çox iri bir günbəz və onun altından asılmış iri çilçıraq. Sovet zamanında çilçıraq naməlum istiqamətə aparılıb və onun aqibəti haqqında biz heç bir şey deyə bilməyəcəyik. Yeri gəlmişkən, daha dəqiq söyləsək, 1936-cı ildə məscid, bir sıra məscidlər kimi bağlanır. Sabunçuda zəngin insanlar çox olublar. Bunların bir çoxu məşhur nəslə aid olan insanlar idi. Həm neft sənayeçiləri, həm iri mülkədarlar, həm tacirlər, qoçular. Onlar hər bir zəngin insanlar olublar və bu zənginliyi nəzərə alaraq onların tam var dövlətini ələ keçirməyi bacarmayan bolşeviklər və ən çox Mikayanın başçılıq etdiyi dəstə burada lombard açır. O bilirdi ki, insanların köməyə ehtiyacı var, pula ehtiyacı var və insanlar özlərinə məxsus, ailəyə məxsus, öz nəsillərindən gələn əşyaları gətirib burada təhvil verəcəklər ki, çörək pulu qazansınlar. Nəsildən gələn şəxsi varidatın böyük bir qismi bolşeviklər tərəfindən qəsb olunur. Bir müddət baxımsız qalır bu məscid. Və günlərin bir günü Azərbaycan müstəqilliyi qazandığı dövrlərdə bərpa idarəsi buranın qapılarını yenidən açır. Amma vəsait az olduğu üçün sabunçulu olan Mirzə Quliyev öz şəxsi vəsaiti hesabına bu məscidi yenidən bərpa elətdirir. Və insanlar bu gün də bura gəlirlər. Bu xoşbəxtlik bizə nəsib olduğu üçün Allaha şükürlər edirik. Burada gəldik və ibadətimizi etdik, Allaha dualarımızı etdik. Allah Taala bu məscidi hər zaman qapısını açıq etsin. Allahın evinə olan diqqət bizim xalqımızın qanında olan bir xüsusiyyətdir. Və hörmət və ehtiram əlaməti olaraq biz də bir sirdaş komandası olaraq ilk tanışlığımızı məhz Sabunçu məscidindən başladıq. ...1925-ci ildə səssiz filmlərdən olan Bismillah filminin müəyyən epizodları Sabunçu kəndində lentə alınıb. Bax bu məhəllədə. Bu məhəlləyə Qırmaki məhəlləsi deyərlər. Çox qədim yerlərdən biridir və Sabunçunun tarixi məhəllələrindən biridir. İş ondadır ki, qır istehsal olunduqdan sonra işlənilən işlənilər, işlənməyən isə müəyyən yerlərə toplanardı. Həmin o yerlər ovdanlar, qır ovdanları bax bu məhəllələrdə yerləşirdi. Daha sonra nobellər həmin ovdanları pul ilə alır və burada öz çənlərini yerləşdirirlər, neft çənlərini. Neft çənlərinin müəyyən hissəsi təbii ki, yenilənmiş formada Sabunçu kəndində yenə də olmaqdadır. Amma məqsədimiz Sabunçu kəndində tarixi fakt olan və yavaş-yavaş tarixə qovuşan bir məhəlləni sizə göstərməkdir. Xəstəxana yanı bu yer belə adlanır və gördüyünüz üzbəüzdə olan bu uzun bir mərtəbəli tikili həmin o dövrdən yadigar olaraq bəlkə də son günlərini yaşamaqdadır. 1898-99-cu illərdə Aleksandr Mişon burada Balaxanı Sabunçu parad atları üçün olan tövlədə paradın keçirilməsini lentə almışdı. Mehdiqulu bəy Aşurbəyova məxsus olan bu tövlənin həddindən artıq böyük ərazisi var. O qədər böyük ki, Sovet dönəmində burada 6 saylı texniki peşə məktəbi fəaliyyət göstərib. At tövlələrində Mehdiqulu bəyə məxsus olan ingilis atları saxlanılardı və məxsusu olaraq müəyyən zamanlar onları nümayiş etdirmək üçün hökmən bura gələrdilər. Tam ərazini isə göstərə bilməyəcəm, amma əmin ola bilərsiniz ki, Sabunçuda yerləşən bu tövlənin həddindən artıq böyük ərazisi var və bir anlıq təsəvvürünüzə gətirin ki, burada nə qədər atlar saxlanılarmış. Biz hal-hazırda Sabunçunun böyük neft meydanında və bu meydanda yerləşən ərazidəyik. Maraqlıdır. Gördüyünüz iki mərtəbəli binanın tikilmə tarixi qətiyyən məlum deyil, amma onun çox erkən dövrlərdə tikildiyi ehtimal olunur. Bu ərazi
Ejder Bey Aşurbeyev'e məxsus olub və sonradan o bu ərazini Sidor Şibayev'e icarəyə verib. Sidor Şibayev Bakının pullarla neftini daşıyıb aparmasına baxmayaraq, demək olar ki, heç bir tikili etmir. Hətta gördüyünüz, bax bu tikili icarəyə götürülmüşdü və onun mədənlərində çalışan fəhlələr bu binada yaşayırdılar. İlkin dövrlərdə bazar karvansarası kimi fəaliyyət göstərən bu bina Sabunçuda məşhur yerlərdən və tarixi məkanlardan biridir. Onu da qeyd edim ki, onun çox böyük ərazisi var və tikilinin qeyri-adi üslubda olmasını damının altında olan kranşteynlərdən, taxta kranşteynlərdən bilmək olar. Çox qeyri-adi gözəlliyə malik olan bu binanın az da olsa bərpaya ehtiyacı var. Gördüyünüz bu ərazi Sabunçuda məşhur yerlərdən biridir. Şeytan Bazar adlanır. Şeytan Bazarında iki bir-birinin yanında arxitektura cəhətdən oxşar mülklər hər ikisi Aşurbəyevə məxsusdur. Bəşir bəyə məxsus olan yerlərdən biri haqqında. Burada bir vaxtlar hətta darvaza da olub. Darvazaların olmasını sübuta yetirən yerlər də var. Bax, həmin darvazaların petlələri, çox möhkəm petlələr indinin özünə qədər qalıb. Bu cür tikillərə şəhərdə də rast gəlmək mümkündür. Amma nəzərə alsaq ki, bura Sabunçu kəndidir və kənd yerində belə bir estetik tikili yalnız insanda valehlik hissi doğura bilər. Bu küçə indinin özündə də nə üçünsə 26 Bakı komissarı küçəsi adlanır və Sovet dönəmində bu yerə bayraq sancmaq üçün bax bu tarixə qovuşmuş bir xırda elementə də rast gəlmək mümkündür. Amma binanın özünün də diqqət yetirsəz, müəyyən daha çox Alman arxitektura üslubuna inşa olunmasından adətən onlar bax bu cür pəncərə kənarında və binanın qırağında olan naxışlardan istifadə edirlər. Bu binaların memarı Eichler-di. Bu binaların yaşı 100-dən çoxdur. Onlara kənardan baxanda müəyyən dərəcədə ciddilik və müəyyən dərəcədə sadəliklə yanaşı gözəllik var. Bu gözəllikdən siz də zövq alın. Gördüyünüz bu ərazi Sabunçu kəndində Murtuza Muxtarova məxsus ərazi adlanır. Amma yada salaq ki, Mehdiqulu bəy Aşurbəyova məxsus olan bu ərazi 1891-92-ci illərdə Murtuza Muxtarova icarəyə verilib. Çünki Murtuza Muxtarova bu ərazidə özünün qazma zavodunu inşa etdirmişdi və qazma zavodunda işləyən insanlar bax burada bir kantor idarəsi yerləşirdi. Bu yerlərə gəlib gedərdilər. Sabunçu kəndində belə tarixi məkanlar çoxdur və mütəmadi olaraq bu yerlərlə sizi tanış edəcək. Təbii ki, Sirdaş komandası olaraq. Sabunçu kəndində Muxtarovka adlanan ərazidəyik. Qeyd etdiyim kimi, bu ərazidə Murtuza Muxtarova məxsus qazma zavodları olub. O zavodların ərazisi sağda və sol tərəfdə yerləşirdi. Və bu zavodlarda işləyən fəhlələr üçün Murtuza Muxtarov tərəfindən ev inşa edilmişdi. Budur həmin o ev. Müəyyən arxitektura üslubunda və çox gözəl görünüşü olan bu binada Sovet dönəmində məktəb açıldı və hal-hazırda da bu bina məktəb kimi fəaliyyət göstərir. Sabunçu kəndinin yuxarı məhəllələrindəyik. Bura qaya üstü məhəllə də deyirlər. Ona görə ki, burada çox hündür qayalığın üstündə salınan həyətlər var. Köhnə, ən qədim məhəllələrdən biridir Sabunçu kəndində. Su problemi Bakı kəndlərində adətən quyular vasitəsilə həyata keçirirlərdir. Biz bu barədə müxtəlif kəndlərdə sizə çox məlumatlar vermişik. Bizim bilgə bağımızda, qonşularda təxminən 20 metrə, 19-20 metrdən çıxmış quyu var idi. Amma o quyunun
qayaları deşərək keçirilməsi, qazılması haqqında məlumatım vardı. Sabunçu kəndində gördüyünüz bu quyunun 400-ə yaxın yaşı var. Quyunun üstünün tikilməsi, daşların formasından siz bu quyunun nə qədər qədim olmasını tuta bilərsiniz və bu günün özünə qədər dərinliyi 30 metrdən və qayalardan deşələrək qazılmış bu quyunun bu evin, bu həyətin su təchizatının tam ödəməsi məlumdur, faktlardır. Burada mənim yadıma daha bir şey düşdü. Düzdür, çoxdandan bəri bu güllərdən görməmişdim. Biz Abşeronda buna gül şəbəşən gül deyərik. Bax, bu güllər çox unikal və çox gözəl bir güllərdir. Bütün gün ərzində o bağlı olur, axşamlar isə açır. Onun qara tumları var və çox su tələb, zəhmət tələb etməyən yerlərdə bu bitkilərə rast gəlmək mümkündür. Onlar çox gözəl bitkilərdir və ətri də olmasa, amma çox gözəl görünüşü var və onu da qeyd eləmək istərdim ki, Abşerona xas olan bu gül şəbəşən gül gülünün özü də bir tarixi eksponatdır, bir tarixə bir səhifədir və tarixə olan bir münasibətdir. Məndən arxa tərəfdə bir zamanlar Benkendorf'un zavodu var idi və ona görə də yerli cəmaat buranı Benkendorfskaya deyə adlandırırdı. Həmin bu yerdə çox məşhur mülklər var. Onlar böyük əzəmətli mülklər deyil, amma tarixi yerlərdir, tarixi məkanlardır. Və Sabunçunun tarixinin bir hissəsini burada olan müəyyən faktlarla müəyyən edəcək. Diqqət edirək. Əlimardan Aliyev, 1916. Gördüyünüz bu mülk 1916-cı ildə inşa edilib. Bu mülklərin tarixləri onların üzərində olmaq etibarilə diqqət yetirsəz bir mərtəbəli olsalardı, amma tarixi yerlərdir və əsaslı tikililərdir. O dərəcədə ki, onun üstündə sonradan Sovet dövründə artırmalar da etmək mümkün olub. Mülklərin divarları çox qalındır və çox maraqlıdır. Qeyd etmək istərdim ki, burada həddindən artıq çox ev olub. Nə qədər çox? Bu suala növbəti mülkün qarşısında cavab tapacağıq. Əsas yoldan çıxmağımın bir səbəbi var. Tarixi mülklərin adətən böyük bir məhəlləni əhatə etməsi adi bir haldır. Sabunçu kəndində də belədir. Amma istəyirəm, bax, bu həyətə giriş qapısını göstərim. Bu da bir tarixin yadigarıdır. Tam orijinal qapıdır, taxta qapı və asfaltın yerə tökülməsi nəticəsində küçələrin qalxması həm də ətrafdakı binaların pəncərələrinin aşağıda olmasına gətirib çıxarıb. Amma bu qapı həqiqətən gözəl bir qapıdır, çox gözəl bir qapıdır. Çox az-az yerlərdə biz belə qapılara rast gələ bilərik. Tam iri taxtalardan hazırlanmış və onların ağırlığınız özündə saxlayan, bax, bunu petlərə diqqət yetirin. Və bir də günlərini yaşayan, bax, bu cəftə, çox gözəl cəftədir. Təbii ki, bu qapı indi hal-hazırda işlək vəziyyətdə deyil, açılır, bağlanmır. Çünki dediyim kimi asfalt çox yuxarı qalxıb və ehtiyac da yoxdur əslində bu qapını bağlamağa. Əmin-amanlıq yerlərdə qapıları bağlamazdılar. Bu Azərbaycanın bir çox yerlərində belə olmuşdu. Amma bu qapı günlərini yaşamaqda davam edir və mən arzu edirəm ki, yaşasın da. Bu şahiddir, bizim şanlı tariximizin şahidləridir ki, hələ də ömürlərini bu evlər qədər davam etməkdədirlər. Amin söyləyək, qoy davam etsinlər, qoy yaşasınlar və tariximizi bizdən sonra da danışsınlar. İnqilab küçəsində olan mülklərdən biri məşhur tacir Quluyevə məxsus olan mülklərdən biridir. 1912, ortada mülkiyyəsinin adı və soyadı, kənarlarda isə sanki simmetriya oxu üzrə 1912 qoda sözlərini aşkar sezmək mümkündür. Bu insanlar evlərinin üzərində, özlərinə məxsus olan mülklərin üzərində müəyyən yazıları yazmışlar. Bu, gələcəkdə tarixə olan bir baxış üçündə hökmən vacib olan bir şeydir. İrəlidəki binanın üstündəki yazı isə ümumiyyətlə düşünmək üçün çox gözəl əsas verir. Sən demə, Sabunçu bizim adət etdiyimiz kiçik kənd və yaxud kiçik qəsəbə deyildi. Və bunu sübuta yetirən tarixin bir faktı həmin növbəti mülkün üzərində həkk olunub. İndi həmin o mülkə
yaxınlaşacağıq. Payızda ən çox sevdiyim xəzərlərin arasıyla addımlamaqdır ki, bu da sabunçu da mənə nəsib oldu. Bir daha çox sevirəm payızı və çox sevirəm xəzəli. Tariximizi isə ondan da çox sevirəm və tarixi faktları gördükdə məni çox sevindirir. Sabunçu da bizi təəccübləndirəcək bir faktla sizinlə bölüşmək istərdim. Dom Kerimovuq, Kerimovlara məxsus olan bir ev və üzərində gözəl bir tarixi fakt var. 334 rəqəmi. Gəlin düşünək, 334 rəqəmi o deməkdir ki, burada ən azı 340 ev olub. Sabunçunun tarixinin nə dərəcədə böyük olmasından xəbər verən bir faktdır. Əfsuslar olsun ki, Sovet dövrü bu evlərin çoxsunu tarixə qovuşdurub. Amma Kerimovların evinin üstündə daha bir nişan diqqətimizi çəkdi. Diqqət yetirək, ilk dəfədir ki, sirdaş çəkildiyi tarixdə 3 il ərzində biz sizə ilk dəfədir ki, bu faktla tanış edəcəyik. Diqqət yetirin, yuxarıda 4 ədəd dairəvi möhür var. Buna tuğra deyərlər. Sabunçuda bizə söylədilər, bu qoçulara məxsus olan bir simvoldur. Hansı evin üstündə bax bu formada tuğra görsəz, bu qoçulara məxsus olan bir simvol olub. Bunu ətrafdakılar da bilərdilər və bu yerdə əminəmanlığın olmasından xəbər verə biləcək bir şeydir. Çünki qoçuların böyük bir qismi xalqa xidmət edən, əminəmanlığı qoruyan, qayda qanuna riayət edən və bunu ətrafdakılardan tələb edən insanlar olub. Sabunçu kəndində qoçuların adı ilə tarixi əfsanələr və mülklər qalıb. Biz bu mülklərlə və bu tarixlə sizi tanış edəcəyik. Və təbii ki, sirdaş olaraq sizi Bakı qoçuları ilə bağlı bir ayrıca verilişlə təqdim edəcəyik. Çünki bu, Azərbaycan tarixinin çox mərdlik səhifələrindən biridir. Xüsusilə 1918-ci il erməni-müsəlman qırğını zamanı Bakı qoçularının Azərbaycan əhalisini, müsəlman əhalisini nə dərəcədə mərdliklə qoruması tarixidir. Kerimovun mülkü ilə tanışlığımızı isə davam etdirək. Diqqət yetirin, mülk bir mərtəbəli olsa da divarların qalınlığı və içərdəki hava atmosferini yaxşı saxlamaq məqsədi ilə burada da nəfəsliklər var. Kiçik nəfəsliklər evin qarşı tərəfindən 4 ədəd olmaq etibarı ilə içəridə olan havanı dəyişmək məqsədi ilə inşa edilmişdir. Bir qayda olaraq Bakı kəndlərində qış çox soyuq keçərdi. Bu yerlərdə o zaman bu qədər tikililər yox idi, hündür tikililər yox idi və qışda xəzri əsən kimi hədsiz dərəcədə soyuq olurdu. Evdə soba evi qızdırdığından içərdəki havanı yeniləmək məqsədi ilə, bax bu, həm də rütubəti çıxarmaq məqsədi ilə bu nəfəsliklərdən istifadə olunardı. Bu mülklər bizim tariximizdir və bu mülkləri qorumaq həm də bir vətəndaş cəmiyyəti olaraq bizim borcumuzdur. Təbii ki, bu evlərdə yaşayan insanları da nəzərə almaq lazımdır. Bu evdə yaşayan insanlar da bu tarixin bir daşıyıcıları və onu qoruyan şəxslər olmalıdırlar. Həmin küçədə Kerimova məxsus daha bir mülk var. Bax, budur həmin o mülk. Diqqət yetirin. Yuxarıda Kerimov sözü yazılıb, daş içərisində həkk olunur və sanki bir lövhədir onu ora bərkidiblər. Bəs kim olub Kerimov? Tarix həmin şəxsin adını da yadında saxlayıb. Hüseyn Kerimov, məşhur qoçu olmaq etibarı ilə həm də zəngin bir insan olub, çünki ona məxsus və kifayət qədər böyük ərazini əhatə edən mülkün sahibi olub. Sovet dövründən qalma burada daha bir elementi də sizə göstərmək istərim və Sovet dövrünün belə mülklərə, belə tarixi mülklərə olan münasibətini siz oradan görəcəksiniz. Diqqət yetirin, Ağrəydə kiçicik izolyator. Bir zamanlar 50-ci illərdə onun üstü ilə naqillər keçərdi və elektrik enerjisini həmin naqillər vasitəsilə ötürərdilər. Hətta evlərin içərisində də 50-ci, 60-cı illərin əvvəllərində bu cür izolyatorlara rast gəlmək mümkün idi. Amma o izolyatoru ora vuran fəhlə çəkici nə cür vurubsa qapının üzərindəki o daş elementi zədələyib. Bu bir simvoldur. Bu Sovet dövrünün bizim tariximizə olan bir münasibətidir. Bir zamanlar bura Ağayevski Dvor, Ağayevlərin həyəti adlanardı. Güləhməd bəy Ağayevə məxsus olan mülk
burada ucalır. Dikkat edin, necə gözəl eyvanları var. Sadə olsa çox gözəl eyvanlardır və biz Sirdaş tarixində ilk dəfədir ki, bax belə balaca xudmani, amma çox incə bir eyvana rast gəlirik. İki mərtəbəli mülkün hər iki tərəfində sahibinin təbii ki adları yazılmışdır, amma əfsuslar olsun ki, Sovet dövründə bu adlar silinib. Güləhməd bəy Ağayev bu mülkü 7 may 1908-ci ildə inşa etdirib. İkinci lövhədə, daş kitabədə bu tarix həkk olunub. Tarix həm də onu yadında saxlayıb ki, 1918-ci ildə bu mülkü inşa etdirdikdən sonra, düz 10 il sonra erməni-müsəlman qırğınları zamanı Güləhməd bəy Ağayev qəhrəmancasına həlak olub, Sabunçu qəbirstanlığında torpağa tapşırılıb. İrəlidə Səməd Ağayevə məxsus olan bir mülk də var ki, bu dərəcədə dəbdəbəli olmasa da, amma onun da üzərində müəyyən tarix göstəriciləri var. Səməd Ağayevə məxsus olan bu mülk 1909-cu ildə inşa edilib və binanın nömrəsi onun üzərində var. 336, bir daha söyləmək istəyirəm. Kiçik hesab etdiyimiz, amma həqiqətdən çox böyük bir ərazini əhatə edən Sabunçu kəndində təsəvvür edin ki, bu ev 336 nömrəlidir. Yəni, bundan əvvəl və sonra da nömrələr olmuş bu yerlərdə nə qədər böyük mülklərin olması üçün düşünməyə əsas verə biləcək bir faktdır. Gördüyünüz həmin o tikili, iri tikili Binkendorf'a məxsus olan zavodun qalıqlarıdır. Aleksandr Binkendorf 1900-cü ildə sabunçulara məxsus olan bu yeri, əkin sahəsini öz başına zəbt edir. Burada neft quyuları qazdırmaq istəyir, amma tarixin ironiyası var və bir də Allahın ədaləti var. Neft çıxmır. Binkendorf həmin bu yerdə bu zavodu ucaldır. 1900-cü ildə zavod hazır olur. Əsasən emal avadanlığı istehsal edən bu zavod sonradan Bakı fəhləsi, Bakinski Raboçi zavodu kimi tanınmışdır tarixdən. Siz bu haqda məlumatlısınız. Binkendorfa gəlincə isə o zavoda yaxın bir yerdə fəhlələrin yaşaması üçün bina ucaldırır. Ehtimal ki, bu bina ya 1901 ya 1902-ci ildə ucaldı. Bu haqda bizim tam dəqiq məlumatımız yoxdur. Həmin bu bina gözümüzün qarşısındadır. Kifayət qədər əzəmətli bir binanın içərisində çox maraqlı cəhətlər var. Binkendorfun fəhlələri üçün inşa etdirdiyi binanın içərisindən müəyyən detalları sizə təqdim etmək istəyirəm. Diqqət yetirin, binanın pəncərəsinin qabağındakı sürahisi nə dərəcədə enlidir. Bu, həm də divarın enliliyindən xəbər verən xüsusiyyətlərdən. Divarlar həqiqətən çox enlidir. Təxminən 81 metrə yaxın divarın enliliyi bu binanın nə dərəcədə kapitalcasına tikilməsindən, yəni böyük məbləğ sərf olunmasından xəbər verir. Pilləkanlar enlidir və insanlar rahatlıqla bu enli pilləkanlarla yuxarı qalxa bilərlər. Biz hal-hazırda ikinci mərtəbədəyik. Niyə görə sizi bu ikinci mərtəbəyə dəvət etdik? Döşəməyə diqqət yetirin, tam orijinal döşəmədir. Yeri gəlmişkən, məhəccərlər də və dəmirlər də tam orijinaldır, qorunub saxlanılıb. Sadəcə olaraq bir mərtəbədə 5 mənzil var. Mən düşünürəm ki, mənzillərin kvadraturası, yəni mənzillərin həcmi bir o qədər də yəqin ki, böyükdür. Amma onlar hündürdür və nəfəs almaq üçün çox rahatdır. Və bir də diqqət yetirməniz, köhnə qapılar. Bunlar hamısı köhnə qapılardır, dəstəyinə. Diqqət yetirin, köhnə mülklərdə yaşayanlara belə dəstəklər, qapı dəstəkləri çox yaxşı tanışdır. Və bir də mədəni bir element, giriş qapısı. Taxta tam köhnə orijinal qapı olmaq etibarilə qapıların qarşısında yay vaxtı qapını açıq qoymaq və içəridə təbii sərinlik yaratmaq və bu zaman milçək ağcıqanadın içəri daxil olmasının qarşısını almaq üçün bax bu ikinci dərəcəli qapılar var və bunlar bu mənzildə yalnız iki yerdə qorunub saxlanıla bilib. Bunlar kifayət qədər maraqlı elementlərdir. Bu qapılar hamısı tam orijinal və tikildiyi dövrdən azı 100 il
həyatını davam etdirəcək binada olan elementlərdir. Sabunçuda çox qədim bir yerdəyik. El arasında bura Kazaçi Dvor, yəni Kazakların həyəti deyə adlandırırlar. Aydınbəyov küçəsində yerləşən bu yerin əsl sahibi isə Əbuyevdir. Deyilənlərə görə 1918-ci ildə Türk-Qafqaz İslam ordusu Bakıya hücuma keçərkən ordu hissələri burada yerləşmişdi. Əbuyev öz mənzilinə, özünə məxsus olan bu əzəmətli mülk, 100 metrə yaxın uzunluğu olan binasının, evinin açarlarını hamısı Türk ordusuna peşkəş olaraq açmışdı və ordu hissələri məhz bu yerdə yerləşirdilər. Türk-Qafqaz İslam ordusunun əskərlərini və zabitlərini ərzaqla təmin etmək üçün Aşurbəyovlar da şəxsi vəsaitlərindən əsirgəməmişdilər. Silahla təmin etmək üçün isə Malbaş Yusif xüsusi xidmətlər göstərmişdi. Bu, həqiqətən çox böyük və hədsiz dərəcədə böyük ərazini əhatə edən bir mülkdür. Mülkün mütəmadi olaraq açılan pəncərələri el arasında haqsız olaraq bu yerə tövlə adlandırmalarının tamamilə əksini sübuta yetirir. Tövlədə bu qədər pəncərə ola bilməz. Bura həqiqətən yaşamaq üçün inşa edilmiş yerlərdəndir. Və pəncərlərin sayı ümumiyyətlə karvansara stilində olması bunu tamamilə sübuta yetirir. Bu küçədə çoxlu sayda maraqlı mülklər var. Sirdaş olaraq bu mülklərlə sizi tanış etməkdə davam edəcək. Amma həqiqətən mən karvansaralar olan bir çox yerlərdə və ən çox da Şəkidə bu karvansaraları biz sirdaş olaraq çəkib sizə göstərmişik və mən həmin onların ərazisini görmüşəm. Amma etiraf edin, bu uzunluğunda karvansara stilində olan mülkə ilk dəfədir ki, rast gələrəm və bu mülk Sabunçuda, Aydınbəyov küçəsində Əbuyevlərə məxsus olan bir mülkdür. Qədim çəpər kəndin qədimliyindən xəbər verdi. Biz birinci verilişimizin sonunu sizə elan edirik. Növbəti verilişimizdə Sabunçu kəndi ilə tanışlığımız davam edəcək. Görüşmək ümidi ilə. Hələ neçə nəğmənin xalı dəstələr.